salın və qoruyucu kəmərləri bağlı saxlayın. Əl bağlamalarınızı və şəxsi əşyalarınızı təyyarədə unutmayın. Rəfləri açan zaman ehtiyatlı olun. Azərbaycan Hava Yolları ilə uçduğunuz üçün sizə təşəkkürümüzü bildiririk və sizinlə bir daha görüşməyə çox şad olarıq. Sizə görə təşəkkür edirik. Ladies and gentlemen, welcome to Baku Gilara International Airport. Temperature Baku is plus 24 degrees Celsius. Please remember to use the seatbelt button. Within all items of hand luggage, set the stowed under the seatbelt sign to be switched on. Before you leave the aircraft, please ensure you have all your personal items and hand luggage with you. Be careful when opening overhead lockers, as items of ours cost insurance. Have a safe and well journey. Thank you for flying with Azerbaijan Airlines and hope to see you in the future. Xanımlar və cənablar, təyyarəmiz ərazisi tam dayanmışdır. Təhlükəsizlik məqsədinə görə sizin xahiş edirik ki, işıq tabu sürməyinə qədər